Salam əziz idmansevərlər, Fotopolisin növbəti buraxılışının çəkilişi üçün biz Qəbələdəyik. Bugünkü qonağım futbol hakimi Akif Əmrəlidir. Necəsən Akif? Yaxşıyam, Sadiq, sən necəsən? Yaxşıyam, çox sağ ol. Mən istədim elə səni bir öncə bu obrazda çəkək. Leave it all away. Biz indi Qəbələ şəhər stadionundayıq. Birazdan Qəbələ Qarabağ oyunu başlayacaq və həmin oyunun hakimi Akif Əmrəli olacaq. Hazırlıq necə gedir Akif? Hazırlıq çox yaxşı gedir. Hər oyunda olduğu kimi bizim oyunu fərqi yoxdur. Hər oyunda biz ciddi və məsuliyyətlə yanaşırıq. İnşallah bu oyunda öhdəsindən layiqincə gələrik. İnşallah onda səni göndərək hazırlaşmağa. Oyundan sonra isə biz Bakıya yollanacaq. Bizi stilistlərimiz gözləyir. Qısa fasilədən sonra yenidən Qəbələ Qarabağ maçına qayıtdıq, maça doğru getdi və indi artıq oyunun özünə yaxınlaşırıq. Qəbələ şəhər stadionu Topaz Premier Liqası 7-ci tur və ümumiyyətlə deyərdim ki, dövrənin mərkəzi maçı Azərbaycan Avropa Liqasının qrup mərhələsində 2-2 təmsilçiliyə və Qayqdan hər halda uğur demək olar bu təmsilçiliyə. Uğur təmsil edir ki, komanda Qəbələdə. Oh, Akif, necəsən? Oh, Sadiq, salam, yaxşıyam. Sən necəsən? Yaxşı, burada necəsən? Müəlləm necə, çıxmışam əliyə. Bax, yaxşı. Sən elə burada görmüşkən çəkilər bir də çəkin. Necə məsələt? İndi biraz qalaq, o küncə yaxınlar. Səmaya bənzəyər gecələr, qorxuram çox desər gözləyər, gözləyər, nə yaxşı cənubda fikir, dünyada bizim... Biz elə məhlədəyik, ona görə də biraz bizə məhlənlər danış. Necə keçib uşaqlığa? Uşaqlığım çox dinamik keçib. Bildiyimizə görə ki, o vaxt bizə mobil telefon, kompüter olmadığına görə uşaqlığım çox vaxt keçirir məhlədə. Hələ mənə futbola marağım elə məhlədən başlayıb. Düzü məhlədə bizə icazə vermir də futbol oynamağa, səs-küy çox olurdu. Qonşular şikayətlərini istəyir. Onun üçün boş sahə, ya stadionu axtardı ki, futbol oynayaq. Maraqlı keçib uşaqlığımız. Başqa hansı oyunlarla məhlədə oynamışsınız, yəni futboldan başqa? Məhlədə onda uşaq vaxtı çox oyunlarımız var idi. Beşiktaş idi, Gizənpaş ortada qaldı. Yəni, bir çox oyunlar var idi, biz yadından çıxıb. Yəni, vaxt atdıqca onları həmişə oynayırdı. Məhəllə uşaqlarının necə dostluğunu davam edir? İngilən kimi. Məhəllə uşaqlarımla İngilən kimi mən dostluq edirəm. Dostluğumuz da çox möhkəm gedir. Yəni, işdən sonra gəlirsən, hər gün axşam məhəlləyə çıxırsan, yoxsa? 100%. Yəni, hər gün mən dostlarımı görməsəm olmaz yəni. Yəni, onların uşaqlıqdan böyümüşük, hər gün demək olar ki, görüşürük. Yəqin dostların sənə çoxlu suallar verilər futboldan. Bilərək, sən hakimsən. Olur, hə. Hərdən öz aralarında mübahisə edirlər. Zəngiri məndən soruşurlar düz olmadığını. Belə. Bir-iki dənə sənə fotoğrafı çəkim. Buyur.
Elə bir ki, gəlir səndə. Səni bu obrazda çəkdik, indi stilistimiz bizi gözləyir. Gedək növbəti obraza hazırlaşaq. Necəsən, Telma? Xoş gördük, yaxşıyam. Qonağımızı da salamlayıram. İlk obrazı haqqında nə deyərdin? Yaxşı idi, maraqlı idi. Yəni ki, ola bilər ki, podiumdan uzaq olar, amma ki, obraz kimi maraqlı idi, Akifə də yaraşdı məncə. Sən necə bəyəndin ki, öhnə Bakı məhləsi istəyirdin? Bəli, bəyəndim. Mənə keçmişə qayıtlardı. Yəni, mən də böyüyəndə məhləmizdə belə qeym görmüşəm. Çox maraqlı idi məncə. İndi sənə yad olmayan bir işi görəcək, Green fotosesiya. Bəlkə də çoxlar bilmir, Akif əvvəl model olub. Necə oldu modelli kariyeri bitirdin? Modeliyə gəlişim təsadüfən oldu. İnstitut vaxtlarında qrup yoldaşı mənə təklif elədi ki, bəs bir belə agentliyi var, model agentliyi, gedək, qoşulaq. Bizim mən yad bir iş idi mənim üçün, heç bir anlayışım yox idi. Elə oldu ki, dostumla yol yoldaşı olub getdi agentliyə. Sonrası çox məzəli oldu. Mənim qrup yoldaşımı seçmədilər, məni seçdilər. O və belə də başladı kariyer. Amma hakimliyə başlayandan, deyək, mən 16 yaşımdan önce hakimliyə edirəm, 15 yaşımdan. 15 yaşımın axırları idi öyrə. Modeliyə mən təsadüfə gəldim. Bəli, paralel. Gördüm ki, mən hakimliyə daha çox həvəsim olduğuna görə, modellik hobbi olduğuna görə modelliyi bitirməyə qərarı gəldim, ancaq sırf hakimliyə yüz tutmuşam. Bəs indi stilinlə kim məşğul olur? Özün məşğul olursan, yoxsa stilistlərə müraciət edirsən? Yox, özüm elə, özüm öz stilimə nəzarət edirəm. Saçımı bir yaxın dostum var, uşaqlıq dostumdur, ona həvalə edirəm. Düzdür, ən sevdiyi müştərisi mənəm və ən zəhləsi gələn müştəri də mənəm. Çünki çox kaprizli olduğuma görə onu çox incidirəm işte. Onda Telma, növbəti obrazımızı hazırlaşaq. Necə bir şey olacaq? Baxarıq da indi sənə saç düzmünlə görək necədir. Onda başlayaq. Yenə də köhnə Bakı məhləsindəyik. Doğrudan da maraqlı buranın görüntüsü var. Doğrudan da qəribə aurası var buranın. O köhnə filmlərdir. Ağqara filmdir. Oranı xatırlatdır. O məqamlar gəlib gözünün qabağı. Məncə bu cür fonda Akif geyimdə kontrast yaradacaq və şəkildə gözəl olmalıdır. Onda elə bir-iki dənə fotoğu burada da çəkək. İndi keçək aşağı, orada da bir neçədən fotoları çəkək. Hakimliyindən birazdan danışacaq. Mən bilən, sən əvvəl basketbolla məşğul olmasan. Bəli, 9 yaşından hakimliyə başlayana qədər, 15-16 yaşına qədər basketbolla məşğul olmuşam. Demək olar ki, futboldan sonra ən çox sevdiyim idman növü basketboldur. Ona görə də burada çox gözəl bir səbət var. Gəl sənə idman növünü xatırladaq. Topumuz da var. Onu mən çıxaramam. Hə, çıxar. Hələ də yadındadır, oynaya bilirsən. Sən mən bilən xarici podiumlarda da olmuşam. Çünki mən Facebookda sənə şəkilini görmüşdüm. Bəli, olmuşam. Çexiyanın Praqa şəhərində Praqa Fashion Week adlı çıxışda olmuş, çıxışda işrak eləmişdim. Nə qədər işlə məşğul olub, həm basketbolçu olub, həm model olub, indi futbol hakimi. Bu işlərdən başqa nəsə başqa şeydə maraqın var sən?
Marağım kinoya baxmaqdır. Yəni kinonu çox sevirəm. Boş vaxtımda ya kinoteatra və yaxud evdə oturub kinolara baxıram. Akifin peşələri bununla da kifayətlənmir. Hətta aktyorluğu da var. Filmə də çəkilib. Hansı filmdə istəyərdin? Yəni ki, daha doğrusu hansı janrda özünü görürsən? Mən özümü drama, thriller janrında görürəm. Sevdiyin aktyorlar kimdir? Sevdiyim aktyorlar, bizim aktyorları çox bəyənirəm. Keçmiş aktyorlarımızı, Fuad Qoladov, misal üçün onun çəkildiyi Göyərimə Təhrə Salınır filmi çox xoşuma gəlir. Elə o da Bakıya aid bir filmdir, köhnə Bakıya aiddir. Bəli, çox xoşuma gəlir. Və Fəxrəddin Manafı çox bəyənirəm. Yəni, onun hər bir kinosu maraqlıdır və çox sıxıdlı aktyorlarımız. Sadiq, məncə Pencə ilə də bir-iki kadr eləsə yaxşı olar. İndi biraz aşağı bax. Keçək artıq növbəti obraza. İndi əsas məsələdən danışaq. Necə oldu hakim oldun və niyə hakim oldun? Futbol marağım uşaqlıqdandır. Sadəcə mən hakimliyə gəlmək istəyəndə, gəlməyə fikirləşəndə artıq futbola girmək üçün mənim yaşım çox idi. Yəni 15-16 yaş ucaq futbol üçün çox sayılır. Ona görə mən hakimliyə seçdim ki, əsas futbolun içində olun. Fərqi yoxdur futbol oyuncu kimi və yaxud hakim kimi, əsas futbolda olun. Adətən Udan komandanın azarkeşləri və futbolçuları hakimdən narazı olurlar. Bəs olur ki, Udan komanda da narazı qalsın? Yox, hələ ki, elə bir hadisəyində rastlaşmamışıq. Amma hakim biz olandan sonra o narazı azarkeşlər elə bir rol oynamır. Amma hakimlər də səhvlər çox eləyirlər bəzən oyunlarda. Yəni, bunun səbəbi nədir? Bunun səbəbi, heç bir insan sığorta almayıb ki, səhv eləməyəcək. Hakim də insandır, o səhvə yol verə bilər. Yəqin gözlənən bəzi zaman məqamları qaçırda bilər. Ən sevdiyin hakim kimdir? Ən sevdiyim hakim İngiltərə Cəmbiyyatını idarə edir, İngiliz hakim Mark Clattenburg-dur. O maraqlı jestləri ilə daha çox yaddaşlarda qalıb. Bəli, onun oyunu idarə etməsi, özünü sərbəst aparması oyunda çox xoşuma gəlir, bəli. Thank you.
Telman, bu obrazımız haqqında nə deyə bilərsən? Bu obraz, o biri obrazlardan onunla fərqlənir ki, daha çox gecə libasına yaxındır. Bir də tamaşaçılara qeyd etmək istəyirdim ki, biz işlətdiyimiz geyimlər Akifin öz qarderobundandır. Adətən biz başqa madriyalara da müraciət edirik, amma əsasən hə, biz öz qarderobundan, çünki bilirsiniz, götürüb paltarları dəyişmək olar. Amma ki, insanın öz paltarlarından, geyimindən nə isə düzəltmək, o daha məncə maraqlıdır və məncə nəticə göz qabağında. Mən sənə bir sual da vermək istəyirdim. Bəs hansı oyunu idarə eləmək istəyərdin? Hansını arzulursan ki, mən bu oyunu idarə eləmək istəyirəm? İnşallah beynəlxalq dərəcəli hakim olandan sonra İstəyərəm ki, mən Juventus pəhsikarıyam, Juventus klubundan pəhsikarıyam. İstəyərəm Juventus real oyununu idarə edin. Yəni, realı da sevirsən? Realı sevmirəm. Sadəcə, o oyun çox maraqlıdır. Yəni, mən uşaqlıqdan Juventus'a 99-cu ildən Juventus'a razı çıxıram. Bəs onda necə ədalətdə olacaqsan, axı sən Juventus'un fanatısansa? Yox, iş öz yerində, klub öz yerində, yəni o heç bir adiyyəti yoxdur. Mən çalışacağım ki, ən az səhvə yol verim. Demək o ki, səhvə yol verməyim mənim oyunda. Kim güclü olacaq da qalib gələcək. Bax belə, bu da bugünkü Fotopolisin sonu. Akif, hansı obrazı daha çox bəyəndin? Hər üç obrazı çox xoşuma gəldi. Amma ən çox ürəyimə yatan obraz birinci obraz oldu. Məhli uşağı obrazı. Çox sağ ol ki, bugün gəldin. Telman, sənə də təşəkkürümüzü bildirin. Çox sağ olun ki, çağırdınız. Həmişə məmnuniyyətlə hazıram. Arzu edirəm ki, bütün idmançılarımız belə zövqlü olasınlar. Çox sağ olun. Bugünkü qonağımız futbol hakimi Akif Əmirəli idi. Gələn görüşlərə qədər sağ olun. Love, what is it you want to love? Suddenly it's all